Bəli. Ərəb dilinin qrammatikasının yazılmasının səbəblərindən biri bu oldu ki, qeyri-ərəblər, yəni İslama daxil oldular və bu dil artıq təhrif olunmaq təhlükəsi vardı. Və ona görə də alimlər, belə Ali ibn Əbi Talib başda olmaqla başladılar qaydalar qoymağa. Ki, insanlar yəni doğru danışsınlar, bu dilin təhrif olunmasın. Yəni, ərəb dilinin qaydalarının qoyulması səbəbi də bu oldu. Hədis inkarçılarından biri Quranda keçən o Tuva vadisi var, Tuva vadisini deyir ki, o bükmək, başqa bir ayədən misal gətirir, Tava, yatvi feilin, yəni bükmək mənasını yəni deyir ki, orada Tuva vadinin adı deyil, Tava, yəni mən bayaq onu qeyd edirdim ki, yəni bu insan feillə ismi bir-birindən fərqləndirə bilmir. Tuva isimdir, vadinin adıdır, Tava isə bu bükmək, başqadır. Bəli. Yəni mən bayaq onu qeyd edirdim ki, yəni olsun, Quranda zəhəbə getməkdir, zəhəbun qızıldır. İndi biz götürək Quranda harada zəhəbə gəlib onu zəhəbun qızıl kimi yəni bu insan, həmin bu hədis inkarçısı baxır öz ağlı ilə, ərəb dilini bilmir axı, yəni isimdən feili ayıra bilmir. Azərbaycan dilində. Bəli, baxır görür ki, bu sözə uyğun gəlir və götürür öz ağlı ilə o sözü bu söz kimi şərh edir. Yəni belə deyil axı. Belə deyil, yəni hər isim ayrıda feil ayrılır. Yəni hərəsinin öz yeri var, bu bir. İkincisi də ki, bayaq qardaş demişkən, sən ərəb dilini mükəmməl bilsən belə yenə də bu sənə əsas vermir ki, sən özündən Quranı açıqlayasan. Quranın açıqlanması Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, onun sahabələri, tabiləri bunların sözünə əsaslanır. Bilirsiniz, problem odur ki, özlərini ağıllı istəyirlər və səhv yanaşırlar, səhv başa düşürlər. Adı